Ər vaxtın səhibəsin müəllimlər, e, atdığım sualın izahını sizlərə paylaşıram, diqqətli olaq. E, Başladım. Deyər hansı variantda uyğunluq pozulmuşdu? Heç pozulmur. Birinci baxmırıq. Düzün altından, düzü səfin altından səfi tapırıq. Bizə deyilir ki, yazılış düzgün olsun, səf tələffüz səfi olsun. Yəni bu qaydanı veririk bizə. Adək düz yazılıb, tələffüzü bəli səfdir. Çünki A uzanmalı idi. Adrenalin səf yazılıb, çünki adrenalin E yazılmalı idi. E yazılmalı idi. Deməli, səhv, yazılışı səhvdir tələffüzü də elə adrenalin olduğu kimi qalır. Deməli, <coughs> düzdür. Ağlabatan, ağlabatan düz yazılır. Bəli, e, tələffüzü səhvdir, çünki ı tələffüzündə olmamalıdır, səhvdir. Amnistiya, bəli, yazılışı düzdür, tələffüz səhvdir, i olmamalı idi. Amortizator düz yazılıb, tələffüz də amortizatordür. Burada elə o olmalı idi, yəni səhvdir. Bizə demə, düzün altından baxın, düzün altından bax, düz yazılıb, düz yazılıb, düz yazılıb, düzdür. Düzün altına səhv yazan bir dəmnə adını alın səf tələffüz. Adili hiss tələffüz olunur. Ağla batan da səfdir. Amissiya da səftdir. Marsaltə səftdir. Deməli biz düzün altının səfi uyğunluq pozulub deyirsə, düzün altının səfi səhvü, səfin altını düzü tapacaq. Bəli, adrenalinin səfi yazılıb, çünki e də yazılmalıdir. Adrenalin düz tələffüz olunur. Pis amma deyir ki, səf tələffüz olunmuşdur. Deməli cavabımızdır B bəndi. Yazılışı səfdir, tələffüzü amma düzgün, yəni tərsinə. Pozulubsa deyirsə, tərsinə götürəcəyikcə. Yəni. Cavab olacaq B bəndi. Vermişsən doğru e, tələffüzünü göstər. Ağır xəstə biz bilirik ki, ağır sözündə deməli y-nin biri itəcək, a uzanacaq. Xəstə sözündə l çevriləcək d-ə o olacaq ağır xasiyyətli. Cavab budur, C bəndidir. Vermiş hansı sözdə tələffüz zamanı 2 hərf, bax 2 hərf tələffüz olunur, 2 hərf öz qarşılığını deyil, müxtəlif səsləri ifadə edir. Biz bilirik ki, Azərbaycan dilində samitlər ilə yəni, saitlərinin qarşılığı var. A, ı, o, u on qarşılığı ədir, ı-nın qarşısı i-dir, o-nun qarşılığı ö-dür, o-nun qarşılığı ü-dür. E-nin qarşılığı yoxdur, çünki e neytraldır və dil ortasıdır. Bundan sonra e, biz nəyə baxacağıq? Otlar üçün tələffüzünü yazağın bir dəfə baxın, tələffüz olun buzur baxın. Ot, du, yur. Ot deyirsən tələffüzun. Beləcə a əslə nə verməli idi? A verməli idi ə-ni, ı verməli idi i-ni. Amma burada a ə-ni vermir. Hər, hər ikisi deməli müxtəlifdir. Bir müxtəlif səsləri ifadə edir. Yəni öz hərfin qarşını deyil. Hər ikisi müxtəlif səsləri ifadə edir. Görürsən, A n, I, I n-i vermədi, amma eyni hərfin qarşını verməyib, müxtəlif səsi verib, u-nu verib. Cavab olacaq ona görə A bəndi. Hansısında kəmiyyət fərqi yoxdur? Kəmiyyət fərqi yoxdur desə, olacaq burada B bəndi. Nədir? bütün təsir sözsündə ə düşür, lə n-n kimi tələffüz olunur. Yəni düşən ə-nin əvəzinə bir dənə burada n artıb. Digərlərin hamısının kəmiyyət fərqi var diç kimi tələffüz olunur. adlı sanlıddı kimi tələffüz olunur. amansızlıq, amansızdıq nan kimi tələffüz olunur. Burada artım var. Dostluqdan o dostluqdan t düşür vəsəl. Yəni e, bu cür tələffüz olunur. Cavab olacaq deməli, e, burada e, təəssüflər. Çünki ə düşür, əbizə nən kimi tələffüz artırılır. 5-ci sual. Də hansı yaz yazılan bütün şəkildə fərqli tələffüz olunur? Olacaq amansızlıqla olur amansızdıq Amansızlıq amansızlıq olur, amansızdır. Sız olduğu kimi qalır. Ahəng darlılıq, ahəng darlılıqlar olduğu kimi qalır. Təşəbbüs kar olduğu kimi qalır. Sənsiz olduğu kimi qalır. Olacaq arxayın nıxla, nıxla kim tərəfindən? Cavab odur cəbin. Hər iki şəkildə tərəfimiz olundu. Hansı yazılışın üç və şəkil düşünmək olar? Bu qazlı sözü olacaq. Az sonra üç və şəklə düşünmək olar. Bir qazlı şəkildə qazdı belə yaza bilərəm. Bir yaza bilərəm gazdır. Bir də deyə bilərəm gazlı. Gazlı hər üçün tərəfi soruş. Baxın, bucurlar cavabca deyəndir. Körpüyə körpə bircür və ikicür ola bilər. Məndə 3 olsun. Gazdır şəklində bu elə gazdır belə deyək də. Bu gazdırmaq sözüdür yazılış və tələffüzlə bircürdür. Xalıya xalaya kimi iki cür düşünə bilərəm. Cəddi ilə ceydi bircür düşünə bilərəm. Cavabca deyəndir. Tələffüzün daçı fərqi olan sözün fonetikə aiddir. Daçı fərqli olan söz burada arxayinliqlı sözdür. Bu tələffüzə bax bucur. Ar, xə, yun, nıx, nan. Bu cür tələffüz olunur. Burada səxli fərq olan hansıdır? Demə arxayin l çevriləcək nəyə, q çevriləcək x-a l-y-n çevirəcəyəm. N-ya plusa bir də N artırdım. 4 n fərqli tələffüz var. Bu sözdə tək 2 kərsamət var. Bəli, x və x 2 n kərsamət var. 1 bir, bir də kəməl fərqi var. Bəli, la-n kimi tərəfin kəməl fərqi olacaq 1-dən 3. 1-dən hələ C bəndə. 8. Açığıcacasına simfon təhrinin aiddir. Vuru ikincicə heç. İkincicə də olsa bu zərf olardı. Açığıcacasına bizə deyir isim olsun. Vurğu sonunda. İsimcə vurğu sonunda. Açığıcacasına. Nə? Açığıcacasına. Mə Deməli q-ya çevirəcəyəm. Xeyr, açıqcasına. Son tərəf səhiz açıqlığına xeyr. Keyfər e, dəyişdirməyə qalan hərf öz qarşılığını verir. Xeyir, öz qarşını vermir, çünki q k-n vermir, x-nı verir. Vurğu son tərəf səhiz açıqlığısına bə, cavabıcı deyəndə. Açık fikirli son qan təhli bağlı hansı fikir cədvəlin sol hissəsindən sağa keçməyə, yəni soldan yanlışdan doğruya tərəf gəlsin. Tələffüzə baxın, bucura. Açık fi, ki, r. Açık fikirliri kimi tələffüz olunur. Gəlin baxaq nədir? Burda deməli həm kəmiyyət həm keyfət fərqi vardır. <coughs> Bu sözdə keyfət fərqi yoxdur. Yanlışdır. Yanlışın altında qalsın, doğruya çevirmə qalsın. Üç kər, üçüncü samit var, Üç kər, üçüncü samit var. Bəli. Deməli ç, x, ç cardı. 3-cü samit ansıdır. Deməli açıq feature deməli c-dir, x-dir, ç-dir, bir də f-dir. 4 dənə çar, 3 dənə çar yoxdur. Demə səhvdirsə, qoy qalsın səhfin altında, doğraya vermə. Sözdə x santinin qarşılığında x cincx hamısı j-dir. J-dir sözdə yoxdur. Səhvdir, qoy qalsın burada. Sözdə q, ğ, l, r, l, r əvəzlənməsi var. Xeyr, elə bir şey yoxdur. Qoy qalsın burada. Sözə qoşulan bütün şəxslər fərq, tə, fərqli tərəf-fərqli tələffüz olunur. Xeyr, səhvdir. Məsələn, açıq fərqli tələffüz olunur. Bəli, düzdür, fərqli tələffüz olunur. Baxsın, aç açıq olur, açıq. Fikir fikirdir. Burda iki dənə şəkilçiklə fərqli tələffüz olunur. Olur açıq, fikirli. Deməli, düzgünsə biz bunu gətirib yazmalıyıq doğrunun altına, səhfin altına qala bilməz, cavab olacaq bu bəndə. Tələs görüm hansı sözdə quruluşca fərqli iki e, söz kimi düşünmək olar? Quruluşca iki söz kimi düşünmək olar desəcək. E, Deməli, burada olacaq sözlüdür. E, Çünki bu iki zür düşünə bilərəm. Bir söz dürmə mənasında bu deyirəm ki sözdür. Nədir? Bir də sözlük mənasında düşünə bilərəm. Söz sözlük də sözdür. Biri sadədir, biri isə düzəltmədir. Bezli sözü deməli Azərbaycan dilində bezdini mən üç cür düşünə bilərəm. Bir belə düşünə bilərəm, baxın, bezdir. Eee, biri düşünə bilərəm bez đi mənasında, bir də düşünə bilərəm bezdi ə e, bezdir, bezdi. E, bir də bezdir mənasında. Necə? Bir var bezdirmək sözüdür bu. Bu feldir. Bez bezdirmək. Bezdirmə sonu tələffüzü bezdir şəklində yazılır. Belə yazılmır yəni. Yəni bu sözün tələffüzü bezdi də ola bilməz. Bu iki sözün tələffüzüdür. Bir bezdir, bir də bezdi nə etdi? Burada da hər ikisində də d qrammatik şəkilçisidir. Mənə deyir ki, leks 2 kök düşünmək olar. 2 fərqli kök düşünmək olar. Ya səhidi düzəltmə və s odub deyəndə. Bacıya olur, bacıya, hər ikisi səadədir. Döyüş sözü, e, yəni bacıya da olsa, bacaya da olsa, hər ikisi yəni ki, eynidir. Döyüş sözü hər ikisində düzəltmədir. Damad ama hər ikisində mürəkkəbdir. Bel sözünə qeyd etdim, qaldı deyəndə g hərfinə əkil səmitin tərəfsizə uyğun olan bəndmədin. g-ni versən, k-ni versən və x-ni versən, qaşıqla, bu x, qaşıqla x-dır, balıq o v g, şəfəq k, uşaq da x. Təksidə k-dır, şəfəqdə isə q-dır. Deməli q-nın qı, altına q-ni versə götürəcək deməli 4-ü, götürəcək 2-ni və götürəcək 3-ü. 2 3 4, 2 3 4 varam bə, də bəli davam edən. 12. Hansının tələffüzün yazışından daha çox fərqlər? Bu söz amansızlıqla sözdür. Tələffüzündə bunun çox 4 dənə fərq var. Tələffüzdə budir baxın. Aman sız dıq nan. Deməli lıq olur dıq latin nan. 4 dənə fərq. Digər heç birisində 4 dənə fərq yoxdur. Anlaşılmazlıq, anlaşılmazdıq, 2 dənə fərq var. Arxayın, arxayınlıqdır, arxayın, nıxdı. Burada 3 dənə fərq var. Asfaltlamaq, asvalt, asfalt damax. 3 dənədir burada da. 3 dənədir. Xasiyyətli sözündə də deməli ki, n-in biri düşəcək, l sözü d-yə. Burada da 2 dənədir. 2 fərq, 3 fərq, 3 fərq və 2 fərq. Burada isə 4 və cavab olacaq B bəndidir. İstənilən məqamda yazılı tələffüzü fərqlənən sözün qorusu da həmzalı həmzəltmə kimi düşünmək olar. Bu söz onlarla sözü olacaq. Niyə görə? Təəllüyə sözüm istənilən məqam, məsələn, psixoloji problem üçün götürsəm, hissəsində heç fərqlənmir. Elə olduğu kimi qalır. Vaxtız düzəltmə. Məndəki sadə həm də düzəltmə kimi düşünsün. Onlarla sözü. Deməli, sadə kimi necə ola bilər? Deyim, məsələn, onlarla getdim. Onlarla. Onlarla getdim. O sözün kökü n bitişdiricisi lar və i ilə qısaldılmışdır. Sadədir bu. Bir də var deyirəm onlarla onlarla on sözün kökü saylarla lərcədə deməli leksik şəkil. Hər ikisinin tarix tərəfiz var. Oğur onlarla kimi tələffüz olunur. Cavab olacaq B bəndidir. Verilmə xüsusiyyətləri hansı sözün fonetik tərəfinə aidddir? 3, 4, 3inci səmitdir. Həmçinin keyfiyyətləri tərkibində olan sərt, yumşaq xüsusiyyəti yoxdur. Bu sərtliklə söz olur. Tələffüzuna baxın, budur. Sərt di ilə. Bu cür tələffüz olunur sərtcində olan səsin əlaqə oxşarlığı yoxdur. Bəli, xəssinin həm kəmiyyət, həm keyfiyyət fərqi var. Bəli. Deməli, keyfiyyət olduqda l çevrildi, l çevrildi d-ya. Kəmiyyət olduqda l-n kimi tələffüz olundu var. 3 çar 4 cin santimdir. Bəli, 1, 2, 3 dənə cardı, 4 dənə cin getdirdi. r, d, n, n. 4 dənə cin, cavucu bəbənd çıralanmış hansı hərfin şəkilsini təsir dəyişdirir? Əmətə demək olar. Kəndimiz dəliyə yox, şəfəq yox, dələ yox, ocaq köynə. Çünki bu K-dir. Mən buna plus in artıranda oldu köynə. Şəkilsin tərkibi şə belədir. Də, Təsiri dəyişdirir. Cavab budur B bəndə. Uyğunluğun müəyyən səfirlik xasiyyət həmçinin səfirlik deməli hər birinin tələffüzünü qabran yazaraq o da səfirliksə firri budur tələffüz olunur. Xasiyyət olur. Xasiyyət, xasiyyət uzur olur. Həmçinin olur elə olduğu kimi. Həmçinin olduğu kimi qalır. D şəkilçinin tərəfimizdə iki fərqli məqam var. Şəkilçinin tələffüzünün iki fərqli məqam var. Bəli, lik, lik rix kimi tələffüz. İki nə fərqli məqam var. Bax 1, bu da 2. Demə 1-in qaban yazacam A bəndi. Xasiyyət sözündə demə sözdə x səsi var. Bəli. 2-ni qaban yazacam B bəndi. Əgər deyək ki, fərqlənmir. Fərqlənmirsə həmçinin 3-ü qaban yazacam C bəndi ə e, sonra iki hecalıdır, iki hecalı sözüm metodda heç e, birisi iki hecalı dörd getdi. Hansı qan pozulmuşdur? Bəli, xassəsiz hansı qan pozulub? Ən azı zamanda ikinci qovanda d-də yazacağıq. 1A 2B-dir, 3-cü. 1A 2B-dir, 3-cü cavab olacaq bənd. 17. Barışma sözünün xonada sözünü hansı səslə yoxdur? <coughs> Bu sözün tələffüzü budur. Baxın. Barış, maz, dıx. Təmiz x da. Bunun tələffüzündə hansı yoxdur? L yoxdur. Bir də nə yoxdur, bir də q yoxdur. Lçı çevrildi d-ya, q çevrildi x-ə. L-dan q yoxdur. L və q cavucu 1d 3. Buru nəzərə alın göstərin. Ballistik sonda, ağla sığ mass sonda, 5 mərtəbəli sonda bizə sonda olan lazımdır. Bir təfəllik sonda c bəndə. Dostasına bir də daxilən bir də video kamera burda, monoqrafiya burda, cavucu d bəndə. Sözlərdən birinin üçüncü samitlənənsə digənin ağız oxdur. Bu demə sərbəstləşmə sözü olacaq. Tələffüzə baxın bucur olur. Sər baş dash m Deməli 1 2 3 4 dənə var burada. Buludsuz olur buludsuz 1 2 3 dənə burada olur. 9 olur dokuz 1 2 3 dənə burada olur. Dalğıc olur dalğıc 3 dənə burada. D lığı 3 dənə burada. Yarpaqlar yarpaqda 1 2 3 dənə də burada. 4 dənə cavab olacaq A bəndində. Hansə səs düşümü olsa da, kəmiyyət fərqi yaranmayıb. Bu təəssüf sözündə. Çünki təəssüf sözündə ə itirsə də, n + plus, n gəlir. Ə təəssüf n-n kimi, l-n kimi tələffüz olunur və n-n kimi tələffüz olunduğu kimi itən əni n gəlir və bərabər cavab oldu C bənd. Yəni səs düşümü olsa da kəmiyyət fərqi yaranmayıb. Dostasında kəmiyyət fərqi var, naumid üçün kəmiyyət fərqi yoxdur, daşürəşdə kəmiyyət fərqi yoxdur, fəaliyyət sözünün kəmiyyət fərqi yar. Bizə deyir ki, kəmiyyət və səs düşümü olsa da kəmiyyət fərqi yaranmayıb, cavab oldu C bənd. Belə məhduddur inşallah. Baxın, səhfləriniz nəsə olsa, yenə də qeyd edərsiz. Təşəkkür edirəm.